Hello, third class. How are you? I'm good today. Our today's lesson is Unit 4, Lesson 1. My school. My school. Benim mektebim. Exercise 1. Match the words to the pictures. Sözleri şekillerle lazımdır. Match to match. Words. Pictures. One window, window, two, teacher's room, teacher's room, three, gym, gym, canteen, four is canteen, five, door, door. Six, ceiling, ceiling. Seven, corridor, corridor. And the last one, eight, classroom, classroom. Exercise two, describe the classroom. Sinif'i tasvir edin. Sinif otağını tasvir Nümunə yazmışam mən. Uh, if you want you can write it down. Bundan istifadə edə bilərsiniz. Buna baxıb çalışın öz cümlələrinizlə sinif otağını təsvir edin. Example, this is my classroom. Bu mənim sinif otağımdır. It is large and light. O geniş və şıqoludur. There is a door and a window in the classroom. Sinif otağında qapı və pəncərə var. I can see a board and a map on the wall. Mən divarda Le faver xarita görürəm. There is a teacher's table and desks in the classroom as well. Sinif otağında həmçinin müəllim stolu və partalar var. I can see two books, four notebooks on the desks and two bags on the hangers of the desks. Stolun üstündə partaların üstündə 2 kitab, 4 dəftər görürəm, həmçinin partaların asılqanında 2 çanta görürəm. Exercise 3. Read the text. Are the sentences below the text true or false? True doğru, false yanlış. Mətnə oxuyun. Mətnin aşağısında verilən cümlələrin doğru və ya yanlış olduğunu qeyd edin. I am anar. Mən anaram. This is my school. Bu mənim məktəbimdir. It is large and clean. O geniş və təmizdir. We have got a big gym. Bizim böyük idman zalımız var. We have got a canteen in a tower school. Məktəbimizdə yeməkxanavar. Yemək It is light and clean. O, işıqlı və təmizdir. We have got a nice classroom. Bizim çox yaxşı sinif otağımız var. It has got three windows and a door. Onun 3 pəncərəsi və 1 qapısı var. The ceiling is high. Tavan hündürdür. We have 15 desks and the teacher's table in our classroom. Sinif otağımızda 15 parta və 1 müəllim stolu var. The board is on the wall. Lövhə divardadır. This is my school bag. Bu mənim məktəb çantamdır. I have got books, notebooks, a pencil case, a ruler in it. Onun içərisində kitablar, növbətlər, rəngaləm qabı və xatkəş var. My pens, pencils, erasers are in the pencil case. Qələm qabının içərisində qələmlərim, karandaşlarım və pozanlarım var. Now let's read the sentences and say if they are true or false. İndi gəlin cümlələri oxuyaq və onların yanlış və mətn barədə yanlış və doğru fikirlər olduğunu qeyd edək. Mən burada qeyd eləmişəm: True, false. We have got a big We have got a gym at our school. It is true. We haven't got a canton at our school. It is false. The canton is light and clean. It is true. Our classroom is not nice. It is true. No, no, our classroom is not nice. It's false. He says our classroom is nice. It is false. We have got five. We have got 16 desks. No, it is false. We have got 15 desks. It is true. Six. The classroom has two windows. It is false. The classroom has three windows. My pens and scissors are in my pencil case. No, it is false. He says my pens, pencils, erasers are in my pencil case. Exercise 4. Ask your friend what he, she has got in her, in his her bag. Sınıf arkadaşınızdan onların çantasında neyin olduğunu sorun. Birbirinizden bunu soruşun ve cevap verin. For example, what have you got in your bag? Senin çantanda ne var? Cevabında onda desin I have got Mətnə baxın, burada verilib. I have got books, notebooks, pencils, erasers. Nə varsasub, çantanızda nə varsa, onları şifahi şəkildə və ya yazılı şəkildə cavablandır. Exercise 5. Write what you have got in your bag. Çantanızda nə, yəni dəftərlərinizdə, çantanızda olan əşyalar barədə yazın. I have got a pen in my bag. Example, nümunə deməyidi. I have got a pen in my bag. Çantamda qələm var. Siz daha fərqli yazırsınız. 6. Exercise 6. Draw a picture of your school. Məktəbinizin şəklini çəkin, amma sözlərlə. Write 5-6 sentences about your school. Məktəbiniz barədə 5-6 cümlə yazın. Mən burada qeyd etmişəm. This is my school. For example, məsəl nümunə olaraq belə yaza bilərsiz. This is my school. It is big and old. It is a story building üç mərtəbəli binadır. There are many classrooms, a canteen, a gym and a teachers' room in our school. There are many trees in our school yard. I love my school. Bu mənim məktəbimdir. O böyük və qədimdir. O üç mərtəbəli binadır. Məktəbimizdə otaqlar, yemək yemək zəli, idman zalı və müəllim otağı var. Məktəbimizin həyatında çoxlu ağaclar var. Canım mə, anam, mən mə, məktəbimi sevirəm. Yəni bu formada yaza bilərsiz. Exercise 7. Read the letter combinations and the roots. Write them in your notebook. Hərf birləşmələri və sözləri oxuyun, onları çalışma dəftərlərinizdə yazın. O W is pronounced ow and ow. Window, yellow, snow, brown, flower, cow. O, Adetan, Britannia accent in the, also American accent in the, E, I, help in the smasis, uh, zoom E, ceiling, receipt.